COVID-29-da arxada qaldı, avtobus marşrutları bərpa olunub, həyat yenidən əvvəlki axarına dönür, amma təbii ki, həyatda axarında getməyən, yerində olmayan məsələlər var. O məsələlərdən biri ötən cümə baş verdi ki, İstanbulun Sarıyer rayonunun ticarət mərkəzlərindən birinin qarşısında polis tərəfindən saxlanılan şəxsin üzərində 70 kg qızıl aşkarlandı və təbii ki, hadisə ilə bağlı araşdırmalar davam edir. İlk əvvəl belə bir məlumat yayıldı ki, həmin şəxs özünü diplomat kimi təqdim edib, Azərbaycanlı da diplomat kimi təqdim edib və eyni zamanda qızılların ona məxsus olduğunu iddia edərək diplomat statusuna malik olduğunu bildirib. Bir növ, yəqin ki, hər halda bu məsuliyyətdən azad olmaq, qaçmaq niyyəti ilə belə bir açıqlama verib. Sonradan artıq həmin şəxsin kimliyi ilə də bağlı, əlbəttə ki, informasiyalar yayıldı. Söhbət 2017-2021-ci illərdə Azərbaycan Amerika Birləşmiş Ştatlarındakı səfirliyində hərbi ataşı vəzifəsində çalışmış polkovnik leytinat Məmmədov Qəhrəman Şamil oğlundan gedib. Hazırda isə Səudiyyə Ərəbistanındakı diplomatik nümayəndəliyində çalışır. Bu şəxs və təbii ki, bu xəbər dərhal gündəmi belə demək mümkünsə zirgələdi. Çünki diplomat hər halda biznesmen deyil, iş adamı deyil və ümumiyyətlə, biznesmen iş adamı da olsa da belə bu həcmdə qızıl daşınmaq çantada təbii ki, qanun pozuntusudur və bu hərəkətin, bu cinayətin məsuliyyəti var. Yeri gəlmişkən, videolarda iki şəxs açıq-aşkar görünür, amma hələ ki, yalnız söhbət bir adamdan gedir və bir adamın kimliyi ilə bağlı müxtəlif informasiyalar dolaşır. Xüsusən də maraqlı məqam odur ki, Azərbaycan dövlətinin rəsmi orqanları da hələlik bu məsələyə heç bir reaksiya verməyiblər. Bu diplomat qızılı hara daşıyırmış, niyə daşıyırmış, ümumiyyətlə, nə işlə məşğul olubdur və daha çox maraq doğuran həm də bir məqam var ki, son vaxtlar Müdafiə Nazirliyi ətrafında korrupsiya ittihamları hədsiz geniş yayılır və bu adam da təbii ki, Müdafiə Nazirliyi strukturuna çox sıx bağlı olan bir adamdır. Ona görə də istər-istəməz oxlar həm də müəyyən mənada Müdafiə Nazirliyinə yönəlir. Bugün studiyamızın qonağı Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyindir. Pənah bəy, xoş gördük sizi. Xoş gördük. Pənah bəy, mən hadisənin mahiyyətini qısaca açıqladım. Mən sadəcə bilmək istəyirəm, ümumiyyətlə, normal bir maaşla, əmək haqqı ilə korrupsiyaya bulaşmadan, yəni belə bir sərvət sahibi olmaq, hansı ki artıq onun həcmi 6.090.000 dollar dəyərləndirir, 70 kg qızılın bazar qiyməti, birca qiyməti belədir və bu məsələni necə qiymətləndirirsiniz, buna görə kim cavab verməlidir və məsuliyyəti kim daşımalıdır, Azərbaycan dövləti rəsmi səviyyədə buna bir izahat verməməklə gelişmir ki? Ola, mən hesab edirəm ki, bu məsələ haqqında təfərrüatlar məlum olmalıdır. Çünki ola bilər ki, bir qızıl qaçaqmalçılığı ilə bağlı trans cinayətdir. İndi orada Azərbaycan vətəndaşı da ola bilər, başqa ölkələrin vətəndaşları da ola bilər. Yox, əgər bu məsələdə hansısa bir şəkildə dövlət orqanları birbaşa və yaxud dolayısı yolla cəlb olunsa, bu artıq dövləti cinayətlər kateqoriyasının daxil ola bilər və o fərqli bir yanaşma tələb edir. İstənilən halda təbii ki, məncə Azərbaycanın hüquq-mühafizə orqanları bu hadisənin baş verdiyi ölkənin hüquq-mühafizə orqanları ilə əlaqəyə girməlidir, məsələyə aydınlıq gəlməlidir. Çünki indiki dövrdə istər istəməz, xüsusən diplomatların, dövlət məmurlarının xaricdə bu məsələyə cəlb olunmasını şübhəsiz ki, burada dövlətin də adını, onun imicini ayrı bir elementə çevirir və burada uzun müddət susmaq yalnız dövlətin imicinə xələl gətirən bir məsələdir və indiki dövrdə hər halda mümkün qədər sürətlənməlidir bu məsələ. Amma mən bizim bu Azərbaycanda bu cür məsələlərə, bu qızıl adı gələndə xüsusi ajiyasın yaranması məsələsinə də diqqəti cəlb eləmək istəyirəm. Məsələn, biz elə həmin Müdafiə Nazirliyinin indi məhkəməsi gedən məmurlarının 250 milyon manat dəyərində demək ordunun, hərbi hissələrin, əskərin dən uğurluq etmələri bu arada hadisəni gözləyirik. Vaxt ilə dövlətdən 16 milyard manat məbləğində Beynəlxalq Bankın cəlb olunduğu həmin o cinayət işində uğurluqdan söhbət gedirdi. Və siz istənilən bir şəbəkəyə baxın, elə 50 milyon, 100 milyon, 200 milyon, ümumiyyətlə 100 milyonlar yox, milyardlar artıq o, necə deyərlər, bu sahədə insanların hissiyyatını qıcıqlandırır. İndi 6-7 milyonu da söz edirsiniz o. Heç bu məsələdə belə çox təəssüf ki, yəni bu
gülməli bir məsələdir, şübhəsiz ki, bu çox acınacaqlı bir haldır ki, Azərbaycanda korrupsiya ilə bağlı bu mövzularda bu cür demək, şərhlər vermək məcburiyyətində qalırıq. Hər halda birinci növbədə şübhəsiz ki, Müdafiə Nazirliyi buna reaksiya verib aydınlıq gətirməlidir. Çünki indi kimisə gedib hərbi ataşə deyirlər işləyib. Orada indi işləmir də deyəsən, elə mi? İşləyir, hazırda Səudiyyə Ərəbistanı belədir. Orada hərbi ataşədir orada da. Bəli. Hərbi ataşə olub olmasına baxmayaraq bizim böyük qələbələr qazanmış və hal-hazırda da demək regionun elə ümumiyyətlə dünyada da sahib seçilən Azərbaycan əskərinin adına gərək bu məsələdə kölgə və xələl gəlməsin. Ona görə də mümkün qədər tez bir şəkildə bu məsələnin hansısa bir məmurla bağlı olduğunu diqqət eləmək lazımdır. Hərbiçi olsa da, rütbədaşısa da, bir daha təkrar edirəm. Çox təəssüf ki, bu cür hallar həm də Azərbaycan ordusunun və onun əskərinin üzərinə müəyyən kölgə salır ki, bu çox acı bir təəssüf də olur.